Hər vaxtınız xeyir olsun əziz Zəka Tekstil izləyiciləri. Xoş gördük hər kəsi yeni gündə, yeni saatda. Kanala abunə olmağı, videoları like etməyi unutmursunuz. Mağazamıza yepyeni daxil olmuş möhtəşəm, keyfiyyətə malik olan bambuk dolğulu yorğan döşəklər haqqında sizlər üçün məlumat verəcəm. Məhsullarımız tək şəkildə və cəm şəkildə də əldə edilə biləcək tərzdə mağazamızda yer almışdı. Məhsullarımızın döşəkləri 1 metranın 2 metriyə və 90-ın 2 metriyə olan ölçülərdən başlayaraq markası ideal bed olmaq şərti ilə üst parçası 100% kətan, iç dolğusu bambuk olan məhsullardan biridir. Məhsulumuzun 1,20 ölçüsü, 1,60 ölçüsü, o cümlədən məhsulumuzun 1,80 ölçüsü və ən böyük ölçülərə layiq olan 2-2 ölçülərimiz də mövcuddur. Məhsulumuzun tək döşək şəklində də əldə etmək imkanınız var və məhsulu dəst şəkildə də. Dəst şəkildə sizlər üçün məhsulumuzun ideal sırığa malik olan yorğanı haqqında sizlər üçün məlumat verim. Tam paxlava sırığı ilə 30 sant məsafə aralığında toxunmuş möhtəşəm yorğan sırığına malikdir. Və döşəyimizin üstün avantajı nədir? Kətan parça üzərinə alt hissəsinə ped qoyularaq üstünü xırda toxunuşlara malik olması və külçələrlə yaxın-yaxına sırılması irəli gəlmişdir. Və məhsulumuzun öncəliyi odur ki, yastığı da eyni sırığa malikdir. Lüks bambuk keyfiyyətli məhsul tərzində mağazamızda yer alıbdır. Brend ideal bedli məhsulumuz üst etiketində bütün sertifikasiyalar və bütün keyfiyyətlər haqqında məlumat burada hamısı yazılıbdır. Yastığımızın üstün avantajı odur ki, iki üzlüdür. Açılır, ayrı şəkildə də yuva bilərsiniz, bütöv şəkildə də. Və döşəyimizlə yastığımızın iç nahiyəsindəki bu pedi görürsünüzmü? Bax, bu ped sırığın üzərinə, yəni sırığın alt nahiyəsinə qoyularaq sırınmış bir sırığa malikdir. Məhsulumuz əsl cehizli, əsl gəlinlik kimi mağazamızda yer alıbdır. Digər məhsulumuz mağazamıza bəli, yepyeni daxil olmuş, artıq 2 gündür mağazamızda geniş şəkildə yer almış bir məhsul haqqında danışacağıq. Bəli, məhsulumuz ideal bed brendidir. Bizi ekran arxasından izləyən əziz müştərilərimiz çox deyirdiniz ki, rəngli parçada döşək dəstlərimiz. Bəli, o məhsulları gətirdik sizlər üçün ərsəyə çıxartdıq. Məhsulumuzun parçası haqqında məlumat verməyi mən özümə borc bilirəm. Parça sıxlığına və ipliyinə daxil edilmiş ipliklər nədir? Parça üzərində nabuk və katan ipliklərdən hazırlanmış möhtəşəm sırıqlara və sırıqların dairəsinin böyük olması, yaxın-yaxın olması və külçələrin hamısının içlərinin eyni şəkildə doldurulması, qırağının havalandırılma olması möhtəşəm, qırağının şunurlarının hər iki tərəfdə mövcud olması, rezininin dərinliyi 55 sant dərinlikdə matrasa keçəcək qədər hündür, möhtəşəm, sertifikasiyası üstündə olan bir məhsul, brend bir daha ideal bed, hər iki üzünü istifadə edə biləcəyimiz dərəcədə mükəmməl, möhtəşəm döşək, yumşaqlığından adam həzz alacaq qədər mükəmməl yumşaqlığa malikdir və məhsulumuzun yorğanı çox möhtəşəmdir, əsası budur. Yorğanımızın sırığını göstərək burada sizlər üçün. Yəni parçaya baxdıqda adam zövq alır. Valla bu yorğanda çəki deyə bir şey yoxdur. 1 kilo 800 qram taxt yorğanı. Bu nə deməkdir? Bu o deməkdir ki, isti və kombili evlərin ən zəngin məhsuludur bu məhsul. Yəni tərlətməyəcək, bizi bişirməyəcək dərəcədə mükəmməl aloe ver dolğusu tərkibi ilə doldurulmuş möhtəşəm yorğan dəstidir mağazamızda mövcuddur. Və artıq biz sizin üçün ən yumşaq yastıqları da gətirib ərsəyə çıxartdıq. Məhsulumuzun yastığı da ki, maşallah o qədər gözəl, o qədər təbii, o qədər zəngindir ki, adam baxdıqca məhsuldan əziz müştərilərimiz zövq alır. Yastığı çox yumşaqdır. Normalda yastıqların çəkisi 1 kilo 600 qram olur. Amma bizim bu məhsulumuzun çəkisi 1 kilo 300 qramlandır. Yəni ideal bir dolğuya malikdir. Və qeyd edim ki, məhsulumuzun ağzı açılır. Eyni şəkildə yuyulma prosesi burada da baş tutur. Gördüyünüz kimi içi pedləndir. Məhsulumuz ikinci üzü də mövcuddur. Ağzı da açılır. Bütöv də yuva bilərsiniz, tək-tək də yuva bilərsiniz. Və məhsulumuzun yenə də üstün avantajı odur ki, qırağının şunurlu olması və pedlə sırınması, yaxın-yaxın dairəsi böyük olan sırıqlar, yəni yuyarkən deformasiya uğraması son plandadır. Məhsulumuz ideal bir performansdır və məhsulumuzun sahib bəyin əməkdaşlığı altında daha bir gözəl rəng çalarını sizlər üçün göstərirəm. Vallahi əsl cehizliyin, əsl gəlinliyin Şahənşahı adını vermək lazımdır məhsullara. Qeyd eləyim ki, sizə əminliklə gördüyünüz bu parçalar, yəni bu dolğu, bu keyfiyyət, bu parça, bu rəng seçimi, bu gözəllik Sədrək Ticarət Mərkəzində yalnız Zəka Tekstil mağazalar şəbəkəsinə məxsusdur. Mağazalarımız yerləşir Şiriniyyat Bazarı sıra 17 mağaza 61 və ikinci mağazamız Şiriniyyat Bazarı sıra 14-də mağaza 38-40-dadır. Məhsulumuzun dolğun dolğusu adama deyir danış. Yəni adamı danışdıran bir məhsul deyərdim mən buna. Çox gözəl, çox möhtəşəm, çox ideal. Yəni belə deyək, tərifə ehtiyacı olmayan bir məhsuldur mənim əzizlərim. Və əsası da odur ki, məhsulumuzun hər ikisi o bəzi həmkarlarımız kimi ikiyüzlü deyil, hər ikisi eynidir. Hansı tərəfə fırlatsan öz zəngin gözəlliyini qoruyub saxlayacaq keyfiyyətdədir. Bax, bu üstün avantajı budur məhsulumuzun. Məhsulun yorğanı valla toxunduqda inanın ki, nabıq parçaya toxunursunuz əziz müştərilər. Baxın, görün nə gözəl təqdimatını verirəm sizin üçün. Bir yaxınlaşın, bir yaxınlaşın. Parçaya toxunun, elə bilin ki, parçada nabıqlığı hiss edirsiniz də yəni. Çox möhtəşəm, çox gözəl. Qırağının şnurkasının toxunuşu vahşi bir dəhşətdir. Məhsulun yastığı da öz rəngini tamamlayır. Əla və görkəmli. Gözəl yastığa da malikdir. Məhsul möhtəşəmdir. Məhsulun tək nəfərlikləri və cüt nəfərlikləri də ünvanımızda mövcuddur. Yenə də qeyd edirəm. Ölçülərimiz 1 metr, yəni 2 metr uzunluğundan başlayaraq 1 metr 80 santı və 2 metr 20 santiyə qədər ölçülərimiz mövcuddur. Sizin üçün yeni gəlmiş mağazamıza Otello, yəni Hotello yox, Otello brendinin çox möhtəşəm yastığı haqqında danışacağım sizlər üçün. Bu məhsulumuz da zəngin məhsullardan biri kimi mağazamızda yer alıb. Bəli, sevə-sevə tam əminliklə, rahatçılıqla üzümüzü qara çıxartmayacaq deyib satdığımız ən məhsullardan biridir. Bəli, satış qiyməti düzdür, bazar üzərində çox fərqlidir. Yəni üzü yuxarı satırlar. Hər hal ki, bu məhsulun satışı 90-100 manatdan aşağı deyil. Yəni təbii ki, normaldır. Amma yalnız internet üzərindən Zəka Tekstil mağazalar şəbəkəsini seçən müştərilərimizə xüsusi endirimlə məhsul təqdim edəcəm. Yumşaqlığı bir dünyadır. Baxın, çox gözəl yumşaqlığı var. Məhsul çox gözəl keyfiyyətli məhsuldur. Topalanmayan, yuyanda yumrulanmayan, ideal performans, möhtəşəm sırğa malik, 3 parçası çox gözəldir, sətindir, sətin parçadandır. Möhtəşəm bir məhsuldur. Ağız nahiyəsi baş tərəfdən deyil, digər yastıqlar kimi yan tərəfdən açılır. Yuyulması çox rahatdır. Bu məhsulumuzun da eynən içinin ped olması, yəni öz qüvvəsindədir, mövcudluğunu qoruyub saxlayır, pedlidir. Yaxşı bir məhsuldur. Əsas odur ki, brenddir. Otello brendidir. Yəni keyfiyyətli bir məhsuldur. Yaxınlaşın mağazamıza bunların hər birisini əldə etmə imkanınız var və biz qeyd etmək istəyərdik sizin üçün ünvanımızda və mağazalarımız şəbəkəsində körpələrimiz üçün nəzərdə tutduğumuz beşik, yorğan, döşək, yastıq dəstləri də mövcuddur. Bu dəstləri də bizim ünvanımızdan bəli sevə-sevə yaxınlaşıb əldə etmə imkanı sizlər üçün yaratmışıq. Yaxud da məhsulun çatdırılması haqqında da məlumat sizin üçün verə bilirik. İstədiyiniz bir rəngini seçib çatdırılma üzərində əldə edə bilərsiniz. Məhsulumuz eyni halda Ideal Bed brendinə məxsusdur. Gördüyümüz kimi döşəyi çox gözəl, möhtəşəm döşəyi var. Qız, oğlan bütün növləri mövcuddur. Hər birisini əldə etmə imkanınız var. Məhsulumuzun gözəl və zəngin keyfiyyətə malik olan yorğanı, yəni bu məhsulların istəsəniz bizdə çxol prastiniyaları da var, yəni pastel dəstləri də var üzünə keçirməyə. Və körpələrimiz üçün ən əsas odur ki, çox möhtəşəm hamam xalatlarımız da mövcuddur. Yastığı da bambuqdur, çox gözəl, yumşaq yastığı var, baxın. İçliyi çox qəşəngdir, narındır. Yəni uşaqların başını zədələməyəcək dərəcədə nazik yastı, baxın. Yastı yastıq növüdür. Çox möhtəşəmdir. Yaxınlaşıb hər birisini əldə etmə imkanı sizin üçün var. Ünvanımızda digər məhsullardan nələr var sizlər üçün göstərək. Gözəl hamam xalatları, möhtəşəm keyfiyyətə malik olan pakravallar və gəlinlik pakraval dəstlərinin hər birisini kadr arxasında oturub izləyirsiniz. Ekran arxasında Abil bəy çəkərək sizlərə təqdim edir əziz müştərilərimiz, əziz izləyicilərimiz. Gördüyünüz kimi körpələrimiz üçün hamam xalatını göstəririk sizin üçün burada. Rəng, model, desen sonsuzdur var. Bunu dərd etməyə dəyməz. Mağazamızda çox möhtəşəm pastel növləri var. Maşallah Dantella brendindən, Cotton Box brendindən, Diasinos, Dokko brendindən və ən keyfiyyətli brendlərimizdən olan şəxsən Zəka Tekstil mağazalar şəbəkəsinə məxsus olan Ideal Bed brendinin pastel növləri və qeyd edim ki, yaxınlarda hamam xalatını mağazamıza gətirdiyimiz, rəsmi distribütorluğunu etdiyimiz Homestar brendinin də Homestar brendi olan pastel dəstələri də mağazamıza daxil olacaq. Maysindor brendinin çox sayılı, çox möhtəşəm hamam xalatları, Maribor brendindən hamam xalatları və Pulla'nın çox zövqlü, keyfiyyətli xalat dəstələri də mağazamızda mövcuddur. Eynən Maysindor brendinin möhtəşəm dəsmal və çay dəsmalları, İdeal Bedin süfrələri, Miss Life-ın və sair digər məhsullarımız da mağazalarımızda mövcuddur. Yaxınlaşıb bu gözəl məhsulların hər birisini mağazamızdan əldə etmə şansını sizlər üçün yaradırıq. Yaxınlaşıb hər birisini ünvanımızdan əldə edirsiniz. Gördüyünüz pike takımlarımız da mağazamızda üçlü şəkildə və eyni halda baxın, beşli şəkildə də mövcudluğunu qoruyub saxlayır. Pastel dəsti ilə olanlarımız da var. Pastel dəsti olmayıb, prostinya, iki yastıq üzü pikesi olanımız da var. Yaxud da ideal formada müslümlərimiz mağazamızda mövcuddur. Yaxınlaşıb bu məhsulları əldə etmək üçün Sədərək Ticarət Mərkəzi, Şiriniyyat Bazarı, sıra 17, mağaza 61. Mən Zəkanı seçirsiniz. Təşəkkür edirəm.